İndi isə keçirəm qonşuya və qonşu danışsın, siz qulaqsın. Yenə deyirəm, polisimizlə direktor da qulaqsın. Salam. Gəncəyə salam Alo. Olsun. Alo. Salam, salam. Salam, Lalə xanım. Mən sizə zəng üçün təşəkkür edirəm ayrıca. Çox sağ olun, minnətdaram. Sağ olun ki, biganə və laqeyd yanaşmamısınız və sizdən xahiş edirəm. Gözünüz nəyi görür, qulağınız nəyi eşidir gündəlik, onları bizimlə bölüşəsiz. Birinci növbədə sizdən hamınızı salamlayıram orada. Əleyküm. Mən orada oturan bizim o vəkilimizlə görə mən zəng vurdum əsasən. Yəni o bizim nətərində, biz burada Gəncədə, şəhərdə, yəni hər şeyi görürük. İndi yıxılanıb baltalıdır. Mən heç oğlan kimi nə oğlanı tanımıram, ora çıxanlara qızı tanımıram. Qaldı mən o Aygünü tanıyıram. Yəni Aygünü mən onu Aygün kimi tanıyıram. Nömrəsində sizə vermişəm. Bəli. Yəni o insan, yəni efirdir də. Yəni o insan bədənli insandır. Yəni nə bilim. Nə deyirsiniz, deyim sizə. Yəni nə sual versiniz, verin cavabını verim. Deməli bizim Ayşən dediyimiz qadını Aygün kimi tanıyırsınız həmən nömrə ilə. Deyilmi? Nömrəsini sizə vermişəm. Yəni bizim dostumuz da tutdurub, bəli. Bizim dostumuz da tutdurubdu o evdə, yəni evində tutdurub. Yəni 15, yəni üzr istəyirəm, 15 manata bədənli insandır. Yemək içmək aldın, arağını aldın, qirini aldın. Məsələn, biraz aşağı deyir görüşürəm. Bax, belə də yəni, normal bir adam deyil də, yəni pulla görüşən adamdır. Aydındır. Yəni o insan, mən yoxa təhmən demirəm. Mən, yəni onun bütün bu dərman kurğunda dost qapısından qarşı-qarşıda 5 mərtəbəli binada qalır. 3-cü mərtəbə sol qapı. Evinin blokdan girirsən, təsəvvüldə qapı onun qapısına çıxanda iyidən durmaq olmur. Uşaqları bit basmışdı. Nə vəziyyətdə idi? Yəni uşaq, diləndirməyini... Uşaqları heç həyətə çıxartması falan bir hava yox, uşaq... Mən, Lalə xanım, sizə mənim böyük hörmətim var. Mən yəni onu diləndirməyini görməmişəm, yalancı olaraq. Bizə yaraşmaz ki, biz duraq kiməsə böyükdən ataq. Amma yəni mən reallıqla sizə demişəm, nömrəm də var sizdə, özüm də şəhərdəyəm. Sizin əməkdaşınızdan hansı gəlsə, mən yəni onu çıxıb qarşılaya da bilərəm, qabana çıxa bilərəm. Yəni dediklərimin hamısında ona yəni aydınlıq edə bilərəm. Bahadır kəndə də gedibdir o. Kürün qırağına da gedibdir. Pirus şəhərdə öz evində də yəni tutulubdur da o. Yəni başqa. Aygün kimi, bəli, onun iş nömrəsi də odur, zəng edirsən, indi o, sən indi mədəni adam olubdur, verişə çıxıb deyim, mədəni adam olubdur. Yəni o insan, yəni üzr istəyirəm yenə ifadəmə görə, yəni 20 manatdan, 30 manatdan başlayırdı, yəni araq aldın, qiril aldın, onun uşaqlarının yediyi ancaq şey olub, qiril olubdur, özə çörəksiz. Bir də çox üzr istəyirəm. Bir neçə nəfər evdə polis daxil olubsa, belə başa düşdüm ki, baş verən hər şey uşaqların gözü önündə baş verir. Təbii ki, Lalə xanım, uşaqların gözü önündə həmən epizodda bizim bir dostumuz var, tuluflar. Direktor yəni, biraz da rahat otursun öz masasında, kürsüsündə, biraz da rahat otursun. Uşaqlar gözləri ilə kitabları oxumaqdan çox daha yaxşı şeylər görürlər.